Əvəz bəy, sizi bugün prokurorluğa çağırmışlar. Nə üçün çağırmışlar və nə ifadə verdiniz? Mən məlum oldu ki, təxminlərimiz doğrudur. Hüseyn Abdullayevin Puskanın işi üzrə çağırıblarmış. Onunla bağlı müəyyən suallar oldu, müəyyən məsələləri danışdıq. Puskayla tanışsamı, dostluğumuz olubmu, münasibətlər necə olub, yazılar məsələsində necə baş verib. Mən o sualları soruşdum. Məlum oldu ki, Hüseyn Abdullayev mənə zəng eləyib. Mənim özümə də maraqlı bir şey gəldi. 2016-cı ildə. Mən bu yadımda deyil, amma dedim zəng eləyibsə eləyib. Yəni bizə dünyanın hər tərəfindən hər kəs zəng eləyə bilər. Yüzlərlə zəng gəlir, yüzlərlə Facebookdan, WhatsAppdan, digər iletişim vasitələrindən, şəbəkələrdən bizə problemləri olan, nə bilim, dərdi olan, səhər olan adamlar zəng eləyir. Ruska ictimai siyasi xadimdir. Azərbaycan ictimai siyasi mühitində bütün hallarla, təlatümlərlə, qalmaqallarla yaşanan bir adamdır. Deputat olub. Azərbaycan hakimiyyətinin təsis olunmasında, qurulmasında, qorunmasında müstəsna xidmətləri olub. Sonra da gedib mühacirətə və təbii ki, hər bir baş redaktorla, hər bir media adamından onun da əlaqə yaratması çox mümkündür. Və hər bir baş redaktorun onunla da əlaqə yaratması mümkündür. Amma həqiqətən də mənim yadımda deyil. Çünki mən bilmirəm biz Hüseyn bəylə nə vaxtsa danışmışıq. Amma danışmaqda da bir qəbahət yox. Belə, yəni bu çərçivədə müəyyən suallar verdilər. Hansı qəzetlərdə daha, nə bilim, Ruslanın yazıları çıxıb, təbii ki, dedim, mənim məlumatım yoxdur. Daha kimlərlə əlaqə saxlayıb, təbii ki, mənim məlumatım yoxdur. Mən nə bilim kimlərlə əlaqə saxlayıb. Və təbii ki, müəyyən də yazıları olub. Bu yazıları mən Hüseyn bəyin bəzən Facebook yazıları olurdu, statusları. Və ya özü deyildi, ya biz baxırdıq ki, biz mediada mıyıq? Baxırıq ki, bu status maraqlıdır, biz onu xəbər edirik, qoyuruq. Yəni, Facebookda bir sosial şəbəkədir, bir medianın bir vasitəsidir. Yəni, o baxımdan mən bunların hamısını normal hesab edirəm və deyirəm, bütün yazıların hamısı Kural qəzetində var, kural.com-da. Oradan girə bilərsiniz, oradan tanış ola bilərsiniz. Yəni, bir söhbətimiz bu istiqamətdə getdi, ifadəni verdim və çıxdım. Demədir, bir də çağırdım. Yox, onu demədilər, amma bir şey qeyd edeyim ki, bizim yanımızdan yer keçəndə də, bizim yanımızdan külək ötəndə də biz onun məsuliyyətini kimlərdəsə axtarıq və bu çox normal. İşgəncə olanda deyirik, digər məsələlər olanda deyirik, onların hamısı normaldır. Yəni, məncə, yaxşı qarşılayanda da deməliyik. Son dərəcə Əvəz bəy, bu məsələ ilə bağlı başqa jurnalistlər dəvət olunurmu sizə məlumat? Mən, deməli, məndə olan məlumata görə dəvət olunanlar var. Olanlar çoxdur. Amma mən nə onların hamısına, dostların hamısına deyirəm, bunlara dedim, yenə deyirəm, çox yaxşı münasibət göstərdilər, sağ olsunlar. Deməli, hər bir media əhli, hər bir jurnalist hüquq mühafizə orqanlarına, bax bu ağır cinayətlərə dair işlər üzrə İstintaq İdarəsinə, deyək ki, Baş Prokurorluğa, Dövlət Təhlükəsizlik Komitəsinə, Daxili İşlər Nazirliyinə, Bandat Dövlət, Prezident Administrasiyasına çağırılanda, dəvət olunanda. Bunu ictimailəşdirsinlər. Mən nəyə görə deyirəm? İctimailəşdirmə həm şəffaflığın bir yönüdür. İnsanlar bilir niyə getdi, niyə gəldi. Həm də bu dövlət qurumları bir məsuliyyəti anlamalıdır ki, Əvəz Zeynalının, onun saytının Hüseyn Abdullayevin, Azərbaycan cəmiyyətində kifayət qədər tanınan bir adamın statusunu dərc eləməsindən normal bir şey yox. Yəni, siz baş redaktorları hansı illərdəsə, siz hansısa yazını dərc eləyib sizə görə dəvət eləmək qədər absurd bir şey yoxdur, dostlar. Yəni, ona görə mən dəvət olunanlara da, həmkarlarıma da deyirəm ki, ictimailəşdirilsin və bu bir etirazın da bir forması olsun ki, sən məni 2016-cı ildə mənə
kimsə zəng eləyib. Hüseyin Abdullayev zəng eləyib, digəri zəng eləyib, Rəsul Quliyev zəng eləyə bilər, bir başqası zəng eləyə bilər. Yəni, bunun üçün insanı çağırmaq, bir cəmiyyətdə bir filan bir şey ovqatı yaratmaq, bir xaos, bir xof ovqatı yaratmaq doğru deyil. Mən o dəvət müstəntiqlərə də təşəkkür edirəm. Oruçluğun vaxtında onlar da bir xeyli əziyyət çəkdilər. Amma dostlara da eyni qaydada deyirəm ki, siz bu məsələləri çalışın ictimailəşdirin.